Mərhəmətli və bağışlayan Allahın adı ilə saray tikilib, o sarayın açılışı münasibəti ilə təmtəraqlı bir atış fışanlıq olmalıdır və padişah məsuldar şəxsi çağırır ki, artıq zaman gəlib, səs-küy yaransın, atış fışan olsun, top atılsın. Bu zaman o buyurur ki, bəs mümkün deyil də bunu eləmək. Bugün atış fışanlıq olmayacaq. Nəyə görə, nə səbəbi görə deyib? Təxminən 10-15 dənə səbəbi var. Nədir o səbəblər? Bəs birinci odur ki, barıt yoxdur onu atmaq üçün. İkinci odur ki, çaxmaq paslanır. Üçüncü odur ki, hava biraz yağışlıdır, nə bilim nədir. Belə eləyir, sayma başlayır və patişat deyir, bir dəqiqə saxla. Əgər obrisi problemlər olmasaydı və bir problem olsaydı, barıtın yoxluğu, ateş olacaqdı, yox, çünki barıt yoxdur. Və onu mənim vaxtım niyə alarsın bu səbəblərlə? Barıt yoxsa qutardı getdi. Quran-ı Kərimdə buyurulur ki, şeytan valideynləriniz Adəm və Həvvanı yoldan çıxartdığı kimi sizi də azdırıb yoldan çıxartmasın. Valideynimiz bir qadağanı pozdu, ağaca yaxın gəldi. Bu da o deməkdir ki, həmin ağac indi hal-hazırda bizim içərimizdədir. Çünki həmin qadağa bizə də qadağandır. Və İslam dünyası, mən bir çox insanlarla söhbət etmişəm, hətta alimlərlə belə, onlar deyiblər ki, bu ya xurmadır, ya buğdadır, ya nədir, bir sözünü özümüz də bilmirik. Xristiyanlar bunu alma deyir, o birçilər üzüm deyir, bizdə də xurma və buğda variantlar var. Yenə də o birinci dərsin mövzusudur, kopya məsələsi. Kimsə kitabdan, tarixdən nəsə oxuyub, onu kopya edib sənə deyir. Əslində, Adəmə buyrulan batil bir söz idi. Təsəvvür edin, Allah Teala Adəmə yalan, afirist və s. variantda öyrədisi deyildi ki, Adəmə isimləri öyrədi. Nə öyrətdi? Haq kəlimələr, gözəl niyyətlər, gözəl işlər və həmin gözəl sözlərdən yaranan şəkillərdən, niyyətlərdən əlbət ki, sən cənnətdə olsun. Yüksək bir ruh halında olsun. Şeytan nə edir? Gəldi batil sözlərini onu aldatdı. İbrahim surəsi 24-cü ayə. Xoş bir söz kökü yerdə möhkəm olan mübarək bir ağaca bənzər. Pis bir söz isə kökü yerdən qopardılmış pis bir ağaca bənzər. Bəli, kökü yerdən qopardılmış. Onları o cənnət məkanından qopardı bu. Bunlar o meyvəni yedilər. Yəni sözün şəkilləri beyinlərində canlandı. O haradasa demək olar ki, zif formatındadır, papkada qəlbdə yerləşdirdi və bunda ki, bununla işi yüz olmasın. Gir kompüterdə oyna falan elə, amma bu papkaya nə işin olmasın. Bəli, o da gəlir ki, o papkaya bilsə nə qoymur yaxın düşməyə, bəs orada sən supersən, belə olacaq, elə olacaq, nə bilin, əbədi yaşayırsan, nə inəsən, sən o sözlərin şəkillərinə uyursan və belirlə də o sözü sənin qəlbi və yazdır niyyətin və o deyir ki, ayıb yerləri görsəndi, onlar ağacın yarpağı ilə ayıb yerlərini örtdülər. Söz ağazdırsa, ağazda təbii ki, nə qədər yarpaqlar var və o yarpağın da biri tövbədir. Yəni ki, o nə qədər yarpaq varsa, o qədər günah var, o qədər da tövbə etmək olar. Sonsuz sadə tövbə etmək olar. Və tövbə ilə öz günahının, qəlbində olan günahının üstünü örtdür. Ayıb gizlin olan bir şeydir. O da ki, qəlbdir ki, Allaha məxsusdur, Allah xəbəri var qəlbdən, gizlinləri yalnız Allah bilər. Daha sadə formunu desək, iki nəfər bir otaqdadırlar və biri içmək istəyir, o da ayıbdır içmək. Cəmat bilər, rüsvay olarsın. Yəni, gizlində olan şey ayıbdır, hamı biləndə rüsvay edir. Deyir ki, onlar rüsvay halında cənnətdən qovuldular. Yəni, hamı bildi ki, mələklər də bildi ki, bunlar batil sözlərin yaratdığı şəkillərə uyublar. Və qəlblərində o niyyətlər yazılır. Yazıya da pozu yoxdur. Nə yazmışsan, gedin, yaşa gina. Sən kompüterə nə yazdınsa, telefonuna nə hansı musiqini yazsa, onu dəyişdirsin. Həmin o qadağan olmuş ağac sözdür. Müasir formatda götürsək, siz bir rejissorsunuz və sizə deyir ki, bir film çəkməlisiniz. Adəm, Həvva, şeytan, bir də ağac. 4 dənə epizodu qoydunuz yan-yana bir otaqda çəkilişə başladınız. Və sonradan bunlar buradan qovuldu, keçdiniz bunları aparacaq o birisi otağa. Amma aparınız dedilər ki, kim qovulacaq? Adəm, Həvva, bir də şeytan. Ağacla işiniz olmasın. Apardı sonra. Sonra orada onlar yaşadılar, öldülər, əməl salih oldular və gəldilər yenə də cənnətə. İndi orada olanlara nə deyilirdi? Onlar orada olanlar. Möminlər ya sussun, ya da xeyri danışsın. Batil söz qadağan olmuşdu. Halbuki buyurur ki, şeytan valideynlərinizi azdırdığı kimi sizi də yoldan azdırmasın.
Yani o ağac oradadır. Ama ağac zahirən buradadır. Ama Allah deyir oradadır. Demek bu ağac söz misalındadır. Çünkü şeytan oradadır. Şeytan o sözlerle vesveseyle azdır onları. Sonra bunlar ölüb cennete gelende orada ne buyurlar? Onlar orada günaha bahis olacağı bir söz eşitmezler. Eşitler söz salama salam. Həmin olsun alemlerin Rabbine. Ve şeytan da girdi cehenneme. Bəs ağac hayuka çıxdı. Elə şeytanla getdi o batil. Şeytan cehenneme getməyinin səbəblərindən en büyüğü budur. Çünkü onun içinde batil virus var onda. O batil sözler de negatifdir. Onun yeri elə cehennemdir. Qoy geçsin. Belki o da orada onun için hoşdur. Kim bilir? Qoy geçsin orada yaşasın. Her halda təmiz bir məkanı, təmiz zihni, təmiz kompüteri virusla xarab eləməsin. Bu batil sözleriyle. Hansı ki Adem'in hayvanı cennetten çıkartmıştı. Ve hakikaten de siz eğer tarixi kinolara veya müasir kinolara baksanız, orada bakarsınız ki hansısa bir söz uzbatından düşmənçilik, müharibeler vs. başlayır. Halbuki bu o batil olana kadar bu sülh, cennet ve yaşayış vardır. Aslında burada heç bir çetin bir şey yoktur. Birinci leksiyamızda olan mövzu bunu bütün açır. Çünkü herkes orada buyurdu ki, kopyadılar. İnsanlar birbirini kopyalardılar. Bir tane biri batil danışar, o bir şey düşünmeden onu tekrar eder. Şahsen benim özümde zavallılık vaxtlarımın çok olub böyle bir şeyler ki, harisinde neyse eşitmişim, onu kopyalamışam ve danışmışam orada. Sonra ben səhvini çıxarım, sonra ben fikir etmişim ki, ben bunu bilmirdim, ben bunu niye danışırdım? Ben özüm bunun üzerinde işlemeliydim. Ben sonra derim ki, ben onu filankestdən ağırlı sayıram. Sen demesin, o da öyle kopyaymışam, olsa onun da haberi yokmuş mesela. İndi biz ağlı saydığımız, alim saydığımız insanların 99% kopyadır, narahat olmuyor. O tədqiqatçılardır ki, bir sınav var, ben özüm yer tapacağım. Haqq da olsa, batıl da olsa, özüm əlləşəcəm, əziyyət çəkəcəm. Hazıra nazir, o mən yaşamış olmayacağım. Ben papuqa da deyiləm bir tərəfdən. Hə, neyse, Allah sizi özünüz etsin. Heç kəsin kopyası olmayasınız. Sadəcə Quranın kopyası olasınız. Həzrət Əli Aleyhisselam Nəhcül Bəlağa buyurur ki, cavan kəsin qəlbi əkilməmiş sahədir. Ora xoş bir söz əkərsən, onu yaşayar. O və bəhrə verəndə mübarək bir ağac olar. Əgər xoş bir söz onu toxunur. İncildə isə onlar elə bir əkinə bənzədilirlər ki, o artıq cücərtisini üzə çıxarmış, onu bəsləyib cana, qüvvətə gətirmiş. O da möhkəmlənib gövdəsi üstünə qalxaraq əkinçiləri heyran qoymuşdur. Başlanğıcda kəlam var idi. O başlanğıcda Allah nəzdində idi. Hər şey onun vasitəsilə yarandı və olmuş olan şeylərdən heç biri onsuz olmadı. Onda idi həyat. Allah iman gətirənləri dünyada da, ahirətdə də möhkəm bir sözlə sabit qədəm edər. Həyatda insanların nuru idi. Nur qaranlıqda parlaq və qaranlıq onu anlamadı. Allah tərəfindən göndərilmiş adam ortaya çıxdı. Onun adı Yahya idi. Bu adam şəhadət üçün gəldi. Nur haqda şəhadət edib, bütün insanlar onun vasitəsilə iman etsinlər deyə gəldi. Özü nur deyildi, ancaq o, nur haqda şəhadət etməyə gəldi. Dünyaya gələrkən hər insanı işıqlandıran gerçək nur var idi. Dünyada idi və dünya onun vasitəsilə yarandı. Fəqət dünya onu tanımadı. Yazılarda pozula bilməz. Allahın sözlərini dəyişə biləcək bir kimsə yoxdur. Əkinçi sözü əkir. Sözün əkildiyi yolun kənarındakılar bunlardır. Eşitdikləri zaman dərhal şeytan gəlir və onlara əkilən sözü götürüb aparır. Beləcə də daşlıq yerlərə əkilənlər sözü eşidib dərhal onu sevinclə qəbul edənlərdir. Və onlarda kök yoxdur və səbatsızdırlar. Sonralara bu sözdən ötürü sıxıntı və ya əziyyət baş verdikdə dərhal imandan dönərlər. Şeytan haqqında əzəldən belə yazılmışdır. Hər kəs onunla dostluq etsə, şeytan onu yoldan çıxardı, cəhənnəm əzabına sürükləyər. Tikanlar arasında əkilənlər isə onlardır ki, sözü eşidirlər və dünyanın qayğıları, zənginliyinin aldadıcılığı və başqa şeylərin həvəsləri araya girib sözü boğurlar və o səmərəsiz olur. Sizə verilən hər hansı bir şey, ancaq bu fani dünyanın malı və bərbəzəyidir. Allah yanında olan isə daha yaxşı və daha əbədidir.
məyər ağla gəlməzsiniz? Dünya həyatı aldanışdan başqa bir şey deyildir. Bərəkətli torpaq üzərinə əkilmiş olanlar isə sözü qəbul edənlərdir və kimi 30, kimi 60, kimi isə 100 qat səmərə verir. Və onlara dedi, nə işitdiyinizə diqqət verin, hansı ölçü ilə ölçərsinizsə, o ölçü ilə də siz ölçüləcəkdir və daha çox veriləcəkdir. Zira kimin varsa ona veriləcək, fəqət kimin yoxusa əlində olanda ondan alınacaqdır və dedi, Allahın padşahlığı yerə toxum səpən adam kimdir? Bir işin yaranmasını istədiyi zaman ona yalnız ol deyər, o da olar. Gecə gündüz yatar, durar və toxum bitər, böyüyər. Özü isə bunun necə olduğunu bilməz. İnsanın daxilinə çöldən girib onu murdar edəcək bir şey yoxdur. Fəqət insanı murdar edən, insandan çıxan şeylərdir. Çünki ürəyinə deyil, qarnına girir və çölə çıxır və sonra dedi, insandan çıxan şey insanı murdar edir. Çünki pis düşüncələr, zinakarlıq, cinsi əxlaqsızlıq, qatillik, oğurluq, tamahkarlıq, pislik, hilə, şəhvət, pis söz, küfür, qürur və ağılsızlıq insanları ürəyindən, içindən çıxar. Bütün bu pis işlər daxildən çıxırlar və insanı murdar edirlər. Onlar insanlardan gizlətsələr də, Allahdan gizlədə bilməzlər. Onlar xoş getməyən sözləri ürəklərində tutduqda belə, yenə O onların yanındadır. Allah onların nələr etdiyini biləndir. Və dua ilə iman edərək hər nə dilərsinizsə, alacaqsınız. Allaha imanınız olsun. Doğrusunu sizə deyirəm. Kim bu dağa qalx dənizə atıl deyib ürəyində şübhə etməzsə, fəqət hər dediyinin olacağına iman edərsə, dedik kimi olacaqdır. Bunun üçün sizə deyirəm, dua edib istədiyiniz hər şeyi almış olduğunuza iman edin və sizə olacaqdır. Dua edən zaman kimsəyə qarşı bir kininiz varsa onu bağışlayın ki, göylərdə olan atanız da sizi təqsirlərinizi bağışlasın. Fəqət siz bağışlamasanız, göylərdə olan atanız da sizin təqsirlərinizi bağışlamaz. Zira kimin varısa ona veriləcək və artırılacaqdır. Fəqət kimin yoxusa əlində olan da ondan alınacaqdır. Allah onlarda olanların hamısını öz elmi ilə ehtiva etmişdir. O hər şeyi bir-bir sahib yazmışdır. Mən ona görə onlara məsələlərlə söyləyirəm ki, gördükləri halda görməzlər, eşitdikləri halda eşitməzlər və anlamazlar. Yeşaya Peyğəmbərin onlar üçün dediyi bu sözlər yerinə gəlir. Müntəzəm eşidəcəksiniz, amma anlamayacaqsınız. Müntəzəm baxacaqsınız, lakin görməyəcəksiniz. Zira bu xalqın ürəyi, qəlbi kubudlaşmışdır, daşa dönmüşdür. Doğrusunu sizə deyirəm, yer üzündə hər nə bağlasanız, göydə bağlanmış olur və yer üzündə açdığınız hər şey göydə açılmış olur. O hər şeyi bir-bir sahib yazmışdır. Diləyin, sizə veriləcəkdir. Axtarın, tapacaqsınız. Qapını döyün, sizə açılacaqdır. Zira hər diliyən alır, axtaran tapır və qapını döyən açılır. Bəndələrimə de, gözəl sözlər söyləsinlər. Pak söz ona tərəf yüksələr və pak sözü də Allah dərgahına yaxşı əməl qaldırar. Qoy sizin işığınız insanların qarşısında elə parlasın ki, xeyrxah işlərinizi görsünlər və göydəki atanıza həmd etsinlər. Sanmayın ki, mən qanunu və peyğəmbərlərin yazılarını pozmağa gəldim. Mənim işim Allah dərgahından olanı və onun göndərdiklərini təbliğ etməkdir. Mən pozmağa deyil, icra etməyə gəldim. Çünki doğrusunu sizə deyirəm, göy və yer keçib getmədən, hər şey icra olunmadan, qanundan ən kiçik bir hərf və ya bir nöqtə belə yox olmayacaqdır. Yaxşı işə vasitəçi olana onun savabından, pis işə vasitəçi olana onun günahından bir pay düşür. Əlbəttə, Allah hər şeyə qadirdir. Beləliklə, bu ən kiçik əmrlərdən birini kim sorarsa və belə etmək insanlara öyrədərsə, göylərin padşahlığında o ən kiçik adlanacaqdır və onlara kim əməl edər və öyrədərsə, göylərin padşahlığında böyük adlanacaqdır.